Təşəkkür edirik. Çox sağ olun. Biz gedərik. Qoca dünya qalandır. Doğrudan da bu qoca dünyanı bizə sevdirən, seçdirən o ilahi eşqdir. Təşəkkür edirik. Təşkilat və artıq səsiniz vasitəsilə Qarabağın havası vurdu bizi. Minnətdarıq. Bələ samşaçılar, əziz dinləyicilərimiz, xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun bu dəqiqədən etibarən. Və gözəl belə məhəbbət təranəsi dinləyərkən düşünürsən ki, doğrudan da
Məcnuna Leylidən başqa bu həyatda heç kim və heç nə kömək edə bilmədi. Leylini qızla bükdülər, dedi, ürəyim yanır, gümüşə bükdülər, dedi, qəlbim, ürəyim, könül, evim yanır, yorğan döşəyə uzatdılar, dedi isə, bu dəfə də ruhum inildəyir. İsti günəşin, qızmar günəşin şüaları altında Məcnun səhrada, dizi üstə, üzü üstə yerə çöktü, dedi, of, canım nə rahatdır deyə. Bu demək ki, öz hər ikisi tərki dünyalığına qovuşmuşdu. Doğrudan da yalnız və yalnız Allah kəlamında da deyilir ki, ilahi eşq vasitəsilə insan öz dünyasını qazana bilər. Yəni, bu dünyanın mahiyyətinə də, həqiqətinə də, bax, bu eşqin sayəsində vara bilər. Bəli, buna da bizə həm də yardımcı olur, yəni ilahi eşqin, ilahi hikmətin dəndiliyinə vaqif oluruq, həm də poeziyanın və bir-birindən dəyərli gözəl musiqilərin vasitəsilə. Poeziya və musiqi yeganə qüvvət ki, insana olub keçənləri, yaşadıqlarını bir-bir xatırladır. Biz bugün bu demək ki, poeziyadan və bir-birindən dolğun musiqi nömrələri vasitəsilə olub keçənlərdən, yaşananlardan danışacaq. Bugün çox dəyərli qonaqlarımız var. Musiqi qonaqlarımız artıq bəlli oldu bu gözəl muğam instrumental ansamblu və dəyərli ifaçımız Məlahətli Səsin sahibəndir. Mən də kövrət deyərdim bir balaca Təşkilat Nəsirov. Xoş gəlmişsiniz. Və 30-a qədər kitabın müəllifi, 200-dən çox elmi publisistik məqalələrin müəllifi, şair publisist Ənvər Əhməddir. Ədəbiyyatda çox gözəl tanınır, ictimaiyyət arasında çox gözəl tanınır, çox məhsuldar yazardı şair də eyni zamanda. Xoş gəlmişsiniz Ənvər müəllim. Hər birinizə ürəkdən salamlayıram həm sizi, həm də dəyərli musiqiçilərimizi. Elə ümumilikdə verirəm bu sualı. Deyirlər, dünya şairin təbirincə desə sözünə baxmır. Amma şairin isə dünyanın sözünə baxa bilirmi? Yəni, onun diktəsi ilə oturub dura bilirmi bugün? Füzuli baban deyir ki, qəd ənar əlişqəlül üşşaq min hacəl hüda. Salik irahi həqiqət eşqə neylər iqtida. Eşqdir ol nəşəyi kamil kim ondandır müdam. Meydə təşbir-i hərarət, neydə təsir-i səda. Vadiyi vəhdə təqiqətdə məqam-ı eşqidir, kim müşəxxəs olmaz ol vadiyi sultandan gəda. Mənası belədir ki, eşqi olan şeydir ki, o hidayət yolunun, yolçularının yolunu işıqlandırır. Saç çalır, o da eşqidəndir. Müğənnimiz oxudu, o da eşqidəndir. Kamanca çalır, o da eşqidəndir. Tar çalan da eşqidən çalır, gitara çalan da. Ümumiyyətlə, musiqi şünasların özü də eşq olmasa çala bilməz. Doğrudur, Ənvər müəllim, çox sağ olun. İnşallah bugün biz ayrılan vaxt müddətində bir-birindən maraqlı dolğun söhbətlərinizi dinləyəcəyik. Çox maraqlı həm söhbətsiz, çox maraqlı şairsiz. Və bu arada icazə verir musiqi qonaqlarımızda hamınızı üst tuturam, xoş gəlmişsiniz deyirəm. Təşkilat bəy, siz onların hər birinin həm öz adınızdan, həm onların adınızdan bir salamlayın tamaşaçılarımızı. İlk dəfədir ki, bizə təşrif buyurmuşsunuz. İnşallah aharlı olsun arzusundayam. Çox sağ olun. Buyurun. Və sağ olsunlar, mənim musiqiçi dostlarım da məni tək qoymuyorlar bugün. Nə gözəl, bugün qarşılıqlı bir-birimizə ilham ötürə-ötürə. Allah hamısının canı sağ eləsin. Yaxşı mahnılar ifa eləyəcək. İnşallah. Ənvər müəllim, biz bilirik ki, siz nəyə yazırsınız, yazın, ürəkdən yazırsınız. Bunu çox oxucular da çox gözəl bilir. Yəni, yaradıcılığının əsas motivi ana məhəbbəti, torpaq sevgisi, xalq, millət. Yəni, bu ruhda həmişə təşkil olunub, bu ruhda həmişə yazıb. Bizim çox dəyərli şairimiz Xəlil Rıza Ənvər Əhməd haqqında yazırdı ki, ümumiyyətlə, onun poeziyasının özünə məxsusluğu var. Yəni, boş səs-küydən, haydan uzaqdır, yəni özünü təsdiq alüdəliyi yoxdur. Çox gözəl bir fikirdir. Vaqif Yusiflinin mən, bizim dəyərli tənqidçimizin bir fikrini xatırlatmaq istəyirəm. O kitabda mən rast gəldim o fikirə. Ümumiyyətlə deyir, bugün bizim, madəm ki, sizin yaradıcılığın ana xətti vətən üzərində qurulub. Yəni, bu mövzular təşkil edir, Qarabağı daha çox tərənnüm edir. Qarabağ mövzusunda yazılan şeirlər, Ənvər müəllim, bəli, qəm var, kədər var, amma poeziya yoxdur qənaətindədir. Ümumiyyətlə, sizin bu düşüncəyə münasibətiniz necədir? Mən heç vaxt, bəlkə də sevinçdən o dərəcədə şeir yazmamışam. Nəyə yazmışamsa, az çox istedadımın gücünə yazmışam. Və mənim üçün də ağlım kəsəndən sonra çox böyük bir milli ağrı var. O ağrı dünyada elə bir ağrıdır ki, onun çəkisi yoxdur. Qaf dağı deyirik, Qaf dağından da ağırdı, Murovdan da ağırdı, Qoşqardan da ağırdı. Bu nə ağrıdır? Qarabağ ağrısıdır. Qarabağ səsinin yoxluğudur. Məsələn, mən bugün yolumu kimsə başqa səmtə salır. Amma mənim, Allah-u Teala imkan verəydi, mənim yolum
niyə baxsa tezliklə Qarabağa düşeydi. Deyirəm ki, kəsilmiş başımı alıb əlimə, gedirəm, gedirəm Ağdama sarı. Gedirəm, gedirəm Görgaha sarı. Dolanır bağrıma ilan cığırlar, dolanır bağrıma ilan cığırlar, daşların altında ölən cığırlar. Ağdam külə dönmüş qara bir tabut, Allah, Allah titrəyirəm əllərimdən tut. Və yaxud da deyirəm ki, ged Ağdama, sovur külün, sərt küləklər qovur külün, tapa bilsən bircə gülün, gəl yaramı onunla sarı. Siz təsəvvür eləyin ki, mənim ürəyimdəki bu Qarabağ ağrısı, bu vətən ağrısı, bu millət ağrısı nə dərəcədir? Ağlım kəsmir ki, mən ora qayıdandan sonra da o yara mənim ürəyimdə sağalsın. Yetdikcən qovr eləyəcək, çünki torpağımız küldür. Və bunun poeziyasını yaratmaq, hər bir sənət adamından ciddi tələb olunur. Yəni demək istəyirsiniz ki, müharibə vəziyyətində yaşayan bir məmləkətin şairi Ənvər müəllim, yəni belə deyək, ağrı acıların poetik rəsmini çəkməməlidir, eyni zamanda onu yox etmək haqqında da düşüncələrə malik olmalıdır. Yəni yazıda onu əks etdirməlidir. Bəli, bəli. Ümumiyyətlə şairin istedadını ən çox üzə çıxaran hansı janrdır Ənvər müəllim? Belə bir bölgü var mı yaradıcılar arasında? Var. Məsələn, qəzəllə heç bir dərd üzə çıxa bilməz. Xolastik şeir formasıdır. Bəli. Bir bayı da ola bilər, qoşma da ola bilər, müxəmməs də ola bilər. Ən əsas məsnəvi formasında, bax biz yazdıqlarımız hamısı məsnəvi formasındadır, qoşma formasındadır. Çünki bu şeirin bu formasında o dərdi demək mümkündür. Məsələn, sarı simsiz musiqi aləti yoxdur. O dərsiz də şair yoxdur ki, onu bu səhvkidə demək təhlil eləsin. Və ona görə də hər bir şair köhlənən kimi gərək vətən simisdə köhlənsin. Başın kəsib Qarabağda, kəfənin biçdiyim vətən, Xocalıda səhərə qədər, baş gözümə döyə-döyə qanını içdiyim vətən, can verəndə qolum üstə yaxasını açdığım vətən, ağrısını, acısını, zəhərli bir qılıç kimi bağrıma saçdığım vətən. Bax, mənim üçün vətən budur. Hələ indi imkan daxilində mən Qarabağdan da danışacağım. O dərd ki var, o poeziya ki var, heç vaxt balaca şeir formasına sığışmır. Yəni sizin poemalarınız da buna əsas verir demək. Xarı bülbül poeması çox böyük anşalığa səbəb oldu. Sırf 11 poemə yazmışam. Bunların əksəriyyəti tək bir, o kitabda bir poemam qalıbdır, Zeyr bəyə həsrə demiş, Uvertura poeması. Bu səs Qarabağdan gəlir həm də, hə? Təşkilat bəy, Qarabağın Füzuli torpağında doğulub boya başa çatmışsınız. Ümumiyyətlə, Qarabağ deyəndə sizin ilkin öncə xatırladıqlarınız nələrdir? Ənvər müəllim əlbəttə ki, ədəbiyyatın, poeziyanın gücü ilə danışır. Xatırladığım o oranın saf suyu, oranın gözəl insanları, bir-birinə dəyərli ziyanları, təbii dəyərli ki. Ziyanları, mən bunları xatırlayıram və gözəl sənətkarları, mən özüm də bunlardan bəhrələnmişəm. Kimdən bəhrələnmişsiniz? Bəhrələnmişəm əvvəla öz atamdan, mənim atam musiqiçi olub. Camasa salan olub, gözəl camasa salan olub. Bəhrələnmişəm atamın dayısından, gözəl yəni, balaban ustasıydı. Yəni sənət ocaq olub ocağımız, başa düşdü. Sonra